Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da dekabrın 18-inə gözlənilən hava şəraiti açıqlanıb. Dekabrın 18-də Bakı və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim cənub küləyi esəcək. Havanın temperaturu gecə 6-8 dərəcə isti, gündüz 9-12 dərəcəsidir. Bakıda gecə 6-8 dərəcə isti, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi iki normadan yüksək 770 mm çiyəstən olacaq. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz olacağı gözlənilir. Ayır-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi esəcək. Havanın temperaturu gecə 3-7 dərəcəC istidir, gündüz 9-14 dərəcəC istidir. Dağlarda gecə 3-8 dərəcə aşağıda, gündüz 3 dərəcə aşağıtdan 2 dərəcədə istil olacaq. Hər günə baxında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.